Valla məsləhətləşək də, biz bir çıxış yolu tapmalıyıq uşaqlar, bir danışmalıyıq bunu ki, nə edək biz Məmməd kişi ilə bağlı. Olar ki, evlatları ilə barışdırasın, bayaq dediyimiz kimi... Küsürlük yoxdur ki ortada. İncilik var, böyük incilik var ortada, böyük qırğınlıq var ortada. Pulunu alıb, evini istəyir, kişi düzdür, deyir, istəmirəm pulumu. Ya kişinin pulunu versinlər, kişi geçsin, özünə baxıcı. Mən öz fikrimi deyirəm, xayiş elə, mənim fikrimə müdaxilə eləməyin. Yox, mən onu demir, siz demirsiniz, bu mənim öz fikrimdir. Ya əgər pulu yaxşıdır, özü pis, onda özü də yaxşıdır da. Mən Zahar bəy, mən bu fikirdəyim ki, aydındır. Məsələn, Məmməd kişi o axsaqqallardan, o insanlardandır ki, o hər şeyin reallığını dərk edir. Şəxsən mən istəmərəm şəxsən qocalar evinə getsin o axsaqqal. O bilir ki, qızın həyatıdır, bu belə olmalıdır. Oğlun həyatıdır, o da belə olmalıdır. O bizlə burada nəyisə razılaşdı, razılaşmadı. Yox, o öz qəlbində başa düşür ki, bu reallıqdır. Zahar bəy, bu reallıqdır. O bu reallıqla barışır və barışandan sonra deyir ki, hə, bəs indi mən nə edim? Zahar bəy, Məmməd kişi həqiqətən mi istəyir qocalar evini? Yoxsa əsəbindən mi demək istəyir, getmək istəyir? Mənə gəl əsəbidir, əsəbidir. Əsəbdən mi deyirsiniz, yoxsa həqiqətən istəyirsiniz mi? İnsan kimi yaşamaq lazımdır. Onda qocalar evinə. Sizə kim deyək ki? Orada da narahat insanlar var. Orada da, bəli, Tərnix xanım. Azdır. Alo. Axşamınız xeyir. Axşamınız xeyir olsun, Nailə xanım. Zahar mənim, dünən mən çox aqresiv danışdım, çox üzr istəyirəm. Yəni, məndən axı olmadı. Ana, məstəfurla. Bağışlayın. Yo, buyurun, buyurun. Sonra da, yəni, papa, sənə qurban olum, çox xahiş eləyirəm, eləmə belə. Hər ailədə söz söhbət olur, qurban olum sənə. Qayıt gəl. Gəl otur, görürsən, mən bacardığım qədər sənə baxıram. Eləmə belə. Niyə bizi biabır eləyirsən bu cəmaatın içində? Axı, necə, qızım, necə? Axı, sən hər şeyi bilirsən, mənim balam. Papa, bilirəm, amma bilirəməyin nə yeri var. Axı, necə, mən iki ildir bunun necəsini tapa bilməyəndən sonra mən... Qurban olum sənə, papa, sənə başıva dönüm, sən gedib o qocalar evində qala bilməyəcəksən. Mən sənə dəfələrlə demişəm bunu. Pisdir, yaxşıdır. Pisdir, yaxşıdır, evində qal. Gedib oranın acı yeməyini yiyənə qədər evimin acı yeməyini yiyərəm. Balalarımın yanında ol. Əsgər yazıqdır, qardaşım yazıqdır. Papa, yazığın gəlsin. Əsgərə bir şey olsa nə olacaq sənin axırın? Papa, onu fikirləşirsən. Qurban olum sənə. Eləmə belə. Buradan eləməyin. Eləməyin, ona görə yox ha. Qocalar evinə getmək çıxış. Qocalar evinə getmək, əzizə tamdır. Amma buradan getmək, biz onları böyük damğa vururuz. Heç bir çıxış yolu olmuyor. Mən icazə verək tək onu. Qalıram belə, çətini çəkirəm. O qıza da dözə bilmirəm. Papa, sən inanırsan, mən bugün başımı qaldırıb heç kimin sifətinə baxa bilməmişəm. Mən utandığımdan başını qaldıra bilməmişəm, papa. Nailə, qızım. Mamur mənə deyir ki, sənin atan orada neyinir? Axı, məni bilirlər. Sən də bilirsən ki, mən sənə nə qədər əziyyət çəkmişəm. Halal xoşun olsun. Amma belə eləyib, orada məni yerə vurmağın, alçaltmağın olmaz, papa. Gör nə deyirəm. Bu sadəcə mənim ağlıma gəldi belə bir fikir. Ancaq mən gərək gedib kvartanat yaşayım. Başqa mənim hüququm... Yox deyirsəyim daha, ondan başqa. Papa, səni kvartan kimdə yaşa deyəm? Papa, başıma dönüm, otur evində, yaşa necə yaşamışansa. Yox, mən evdə oturmayacaq, onu biləsən. Niyə? Niyə, papa, niyə? Niyə? Mən onu bacarmaram axı. Papa, sənə heç kim... Papa! Sənin yanında gəlmir ola, gəl otur evində, otur necə yaşamışsan yaşa. Sən onsuz da vurdun bizi yerdən yerə, papa. Hamının yanında utandırdın, baş aşağı elədin bizi. Mən işdə heç kimin sifətinə baxa bilmirəm. Başa düş məni.
Hamı tanıyır, səni də tanıyır, məni də tanıyır. Özün də bilirsən ki, mənim iş sistemim necədir, əskərin işi necədir. Mən küçədə ağlaya-ağlaya gəzmişəm bugün. Söz-söhbət hamıda olur. Bu qədər şiddətin yeri yoxdur. Hamımızın, hamının evində, hamının evində narahatçılıq olur. Gözəl bacım, baxın, qulaq asın. Bundan da problemlər, bundan da dəhşətlilər olur. Əzizim, canım gözüm, mən sizin atanızın, məhz belə deyək də, sizin atanız bu qapıdan girəndən sizin haqqınızda bir kəlmə də olsun pis bir kəlmə işlətməyibdir. Qızım mənə baxmır, yəni atanız pis bir kəlmə işlətməyib sizin haqqınızda, qəti şəkildə. Yox, yəni ki, sizin ona baxmamağınız haqqında, ona nəsə narahatlıq eləməyiniz haqqında atanızın qəbul elədiyi bir reallığı var. O deyir ki, yəni düz deyim, mən ata-bala arasında heç nəyə danışmaq istəmirəm, söhbət bundan getmir. Amma söhbət ondan gedir ki, bu adam narahatdır. Yəqin ki, bu neçə illərdir ki, o xanım o evə gəlmir deyə, rahat orada qalırdı. Və bu məsələ indi qaynadı ona görə ki, həftə sonu, o gün gələndən deyir ki, həftə sonu o xanım o evə qayıdır. Və qayıtdığına görə, məncə o özü dözərdi bütün bu şeylərin hamısına. Sizin atanız var, hər şeyə dözərdi. Məncə, mən də başa düşürəm. Nə olardı? Bəlkə o da səhvini başa düşmüşdü. Bəlkə qayıdıb gələrdi, 2 gün, 3 gün bir yerdə qalardılar. Ondan sonra mənim atam bu şeyi eləyərdi də. Bəlkə o da nəyəsə görə gəlirdi ki. Məncə qızınızın dediyində həqiqət var. Məncə qızın dediyində həqiqət var. Bir otaqdır, nə dəxli var? Hadisə baş veribsə, əgər məsələn deyək, neçə il bundan qabaq və dayının ürəyində o hal qalıbsa ki, bəli, belə bir hadisə baş veribdir, bəlkə bu yenə təkrarlanacaq. Bəlkə qayıdıb gələndə doğrudan da belə olmayacaqdır. Yəni bu olan bir şeydir. Bəlkə elə bir vəziyyət olacaq. Papa, sən elə qəbul edə bilməyəcəm. Sən eşitdin. Mənə edilən hörmətsizlikləri mən necə qəbul edim, ay bala? Necə qəbul edim o hörmətsizlikləri mən? Yoldaşım öləndən sonra elə bil ki, buna bir duh gəldi, nətər deyilə, bir həvəs gəldi ki, bu artıq evin sahibi budur. Biri gələn bir ikilər də, bə neynəsin, ağlasın evin içində. Yaxşıya doğru etsin, pisə doğru yox. Bax, axsaq qal, mən burdan deyirəm, mənim atam bunu eləsə, mənim anam bunu, niyə, hamısı da yaltaqlanmalı da kişi, hamısı da yaltaqlanmalı da, mənim atam bunu eləsə, mən atamı bağışlamaram. Nə eləyib? Atam məni yerə vursa ki, qocalar evinə gedirəm, uşaqların heç birinə yarımasa, mən atamı bağışlamaram, bu nə deməkdir, elə hamısı, yox, bağışlayayım, bilməmişik, elə deyil. Yenə də sən mövqədən çıxışaq. Elə deyil, dəli nəzərəm belə gəzərəm, yox bir. Elə deyil. Qızğın papağını yerə soxmuşsan oğlunun qızğın. Bəsdir də yekə kişisən. O nə deməkdir yaz? O nə demək? Bəsdir görürsən. Malalam orada. Qızına kim irad bildirirsə getsin hərə evində. Razı deyil mən. İndicə deyirdiniz ki, mən pis baxmıram. Get qocalar evinə. Burdan niyə gedirsən? Kişi, burdan niyə gedirsən? Burdan camaatı yerə soxursan. Marazısan, yer çıx get ayrı yerdən get. Siz buranı elə elədiniz. Burdan niyə sən yer çıxırsan camaatı yerə soxursan? Hə, mən sənə dedim ki, qıza bax orada ağlayır, vicdanın yoxdur sənin. Mən gəlin belə gəlinə. Əgər mən getsəm də sənin dediyinə görə getməyəcəm. Mənim dediyimə görə getməyin. Qız orada ağlayır. Qızını sənlə məni sayacaq. Papa, sən mənim atamsan, mən sənin bütün xasiyyətlərini bilirəm. Ay, və mən bilirəm ki, sənin başında hansı... Sənin başında hansı fikir varsa, istəyir mən olum, istəyir anam Bəbirdən xortlasın gəlsin, sən öz dediyini eləyən bir insansan. Sən öz dediyini eləyən bir insansan. Amma elədiyinə də bir bax gör, oğlum qızın nə vəziyyətdə olacaq. Egodur bu, başqa bir şey yox. Egodur da fikirləşmədən. Nazır, nə sakitləşək, xarşı. Nevlərim, necə yəni, qız orada ağlayır, atan vicdan yox, durub getmir evə. Qız ağlayır orada, vicdanın yox da kişi. Qız orada ağlayır deyə bütün gün ağlamışam, sənin vicdanın yoxdur. Qız ona görə ağlayır ki, sizin kimi düşüncədə olan insanlar qıza... Gəlinlə yapışmışsan, gördün? Gəlini burada pisləməyə çıxmışsan, balağın baş aşağı oldu, gördün? Etmə bulma zəmanəsi, gördün? Nazilə, niyə bu qədər gərginsiz siz? Sən yaşadın mı? Razı dövrəm tamamilə. Qız orada deyək ki, heç kimin üzünə baxa bilmirəm bayaqdan. O sözü mən yığam atdım. Ay Allah. Dünyada bu problem birdən o qızda deyil ki. Bütün hamımızda var o problem. Hamı da var. Hər kim, hər kızda var. Valla, mən də başa düşürüm. Sən həm oldun. Düşmürsən başa, düşmürsən. Düşmürsən, hə? Mən unikal insan deyiləm. Sən də deyilsən. Sənin ucbatından, ola bilər bir qaynanan gəlib evinizə, nə olar kürəkən olanda, bir burun eləmsən, bir də basan, tak, qaynana efirdədir, salam, döşüyür.
haqsızlıq və mən sənə 100 dəfə yaxşılıq eləmişəm. İndi bir dəfə nə olar? İnsandır, haqqın tələb eləmək istəyir. Haqqın tələb eləmək istəyir. Mən kimə cavab deyiləm ki? Başladı yenə. Mən heç kimə cavab deyiləm ki? Kim ara haqqını tələb eləmək istəyir? Mən də üstünə düşmürəm. Mən də belə haqq tələb eləyirəm. Nə istəsən? Yox, söhbə sənin indi dediyindən gedir də. Yəni ki, onu nəyə görə papağı yerə soxur? Qız orada ağlayır, rəyəm ağrıdı. Qız mənim bu günə qoydu. Qızın səsi mənim bu günə qoydu. Mən bütün günü pis olmuşam. 10 gün qız baxsın, 10 gün gəlin baxsın. Onların borcudur. Ünsiyyət ki, ata gəlib bura çıxmıyor. Elçin, bir qurtum su gətir. Xanım, bir dəqiqə, mən bilmirəm orada o sözləri kim deyir. Mən deyirəm. Siz qızısınız, bax, mən eşidirəm ki, siz ona baxmışsınız. Nə vaziş görsən, görünür kişinin üstündən ki, çox təmizdir. Mən sual verdim, dedi ki, qızım məni belə yolluyub. Dedim, çox gözəl, qızınız yolluyub. Dedi, qızımdan narazıçılıq. Xanım, bir dəqiqə, mən fikrimi deyim, mən fikrimi deyim, mən yox, qeydirməyini deyirəm, bura yollamağını demirəm. Qeydirib yollamağını deyirəm, bura yollamağını demirəm. Qulaq asın, mən başa düşürəm mən sizə, mən çox gözəl başa düşürəm ki, insanın valideyni bura çıxsa nə vəziyyətdə ola bilərik biz hamımız, onu mən çox gözəl başa düşürəm. Valideyni başa düşsün, nə onu? Mən onu çox gözəl... Düşsün ki, qızıma nə inirəm mən? Bir dəqiqə, siz danışdınız, çox üzr istəyirəm, qoyun mən də fikrimi bildirim. Mən sizi xanım çox gözəl başa düşürəm, çox başa düşürəm. Bax, bu kişi yaşlı kişidir, kaprizlidir, bu görünür. Biz bunu burada artıq aid elədik. Biz sual cavab eləyəndə biz başa düşdük ki, dayı çox kaprizlidir. Xasiyyəti çox ağırdır. Biz bunu hamımız burada dərk edirik. Hətta gəlinə hardasa biz bəraət qazandırdıq ki, bax, kişi kaprizlidir, gəlin ona qulluğunda durmaq. Burada belə Nazilə xanıma bu haqsızlığı olur bir dəfə bu tipdə. Onu yəqin xatırladı, o duruma düşdü. Amma söhbət ondadır ki, mən sizi çox gözəl başa düşürəm. Mən haqsız danışmıram. Qız orada qaldı. Atasan, dur, çıx, gəlirəm, gəlirəm, qızım, sənə görə gəlirəm. Çox üzr istəyirəm, olar mən fikrimi bildim, siz danışırsınız. Bəyək başqa mövzu danışdı, ona görə özünə iki dəfə dedim ki, təzadlı danışırsan. Cəx belə danışdı, cəx belə danışdı. Yox, əş, indi ixtiyar sahibi sənsən. Ancaq...